Dövlət Miqrasiya Xidməti ali məktəblərin əcnəbi tələbələrinin və vətəndaşlığı olmayan şəxslərin maarifləndirilməsi istiqamətində tədbirlər keçirib. Bakı Dövlət Memarlıq və İnşaat Universitetində təşkil edilən tədbirlərdə xidmətin funksiyaları, miqrasiya qanunvericiliyi ilə bağlı yeniliklərdən bəhs olunub. Əcnəbi tələbələrə Azərbaycanda miqrasiya sahəsində dövlət siyasəti miqrasiya proseslərinin tənzimlənməsi istiqamətində görülən işlər barədə məlumat verilib. Müvəqqəti və daimi yaşama haqqı ödənilən əmək fəaliyyəti üçün iş icazələrinin verildiyi hallar iştirakçıların diqqətinə çatdırılır. Qurumun elektron xidmətlərdən istifadə məsələlərinə də toxunulur.